Hamınızı xoş gördük. Bugün çox yaxın keçmişdə saz söz aləmində böyük şöhrəti olan bir sənətkarla bağlı dastanı sizlərə təqdim eləyəcəyik. Aşıq Musa. Aşıq Musa öz kökəni etibarından Qazağa bağlı olub, sonra köçüb gedib Göyçəyə. Göyçədə Zod və Ağkilçə kəndlərində məskun olub. O səbəbdən də ona zaman içərisində Zodlu Musa və ya Ağkilçəli Musa adları qoyulub. Bəzən də Musa Səfəroğlu, atası Səfəroğlubdu. Ona görə Musa Səfəroğlu imzasından adı keçən böyük ustad da həmən bu sənətkardır. Zodlu Musanın, Ağkilçəli Musanın çox maraqlı taleyi olubdu. Onun həm böyük şairliyi, böyük aşıqlıq qabiliyyəti el cəmaatın içərisində böyük nüfuz qazanmasına səbəb olub. Həm də ümumiyyətlə çox müxtəlif mahalları gəzib dolaşıb. Gəncəbasardan tutmuş Göyçədən, Naxçıvandan belə ta Anadoluya qədər böyük bir coğrafiyanın içərisində gəzib dolaşıb və bütün başına gələn əhvalatlar şiirlərinə, belə deyək ki, şiirlərinin yurt yerinə çevrilib. Şübhəsiz ki, öz zamanındakı şagirdləri və öz ətrafındakı aşıqlar bu əhvalatları bir dastanvari şəkilə salıb. Amma onun daha çox dastanlaşmasında İkinci bir Musa rol oynayıb. Onun nəvəsi Musadır. Miskin Musa. Miskin Musanın yaratdığı dastan bugün sizə təqdim olunacaq. Bu, məhəbbət mövzusunda olan bir dastan kimi görəcəksiniz. Amma bir çox yerlərində ailə məişət üslubunu, etnografik çizgiləri, elat içərisindəki düşüncə tərzi, böyüyə, kişiyə hörmət, qonşularla yaxın qohum əqraba ilə münasibətlər və aşıqlarla münasibətlər. Aşıqlarla, belə deyək ki, ustad bir sənətkarın hansı keyfiyyətlərlə özünü göstəribdir, bunlar öz ifadəsini tapıb. Yenə də deyirəm, hadisələrin başlanğıcında Aşıq Musa özü dayanır, onun başına gələn əhvalatlar dayanır, amma sonra onun dastan həm onun çevrəsindəki aşıqlar, həm də öz nəvəsi Miskin Musa tərəfindən hazırlanmış bir süjet kimi ortaya çıxıb. Bugün dastanı bizə təqdim eləyəcək aşıq da həmən nəsildəndir, həmin nəsil və sənət şəcərəsindəndir. Yəni, Musanın nəvəsi dünyada yoxdur. Miskin Musa dünyasını dəyişib xeyli müddətdir. Amma onun oğlu Ələddin Göyçəli, ustadı tanıyırsınız yəqin hər kəs, Ələddin Göyçəli nəticəsidir. Aşıq Musanın nəticəsi olaraq ortadadır və ustad bir aşıqdır. Dəfələrlə bizim verilişlərimizdə Ələddin ifalarını görübsünüz. Deyirlər ki, ustad oğlu şəhərdə olmaz. Bu ustad nəvəsi, nəticəsi də şəhərdə olmaz kimi el arasında Göyçədə böyük nüfuz sahibidir bu adamlar. Bu dastan o mənada təqdimat zamanı görəcəksiniz ki, daha çox ailə, nəsil, sənət şəcərəsinin içərisindən çıxmış bir dastandır. Onun yanında duran Ələkbər qardaşımız Balabanla yəqin ki, bütün dastanı təqdim eləyəndə havalardan havaya keçiddə ustadla birlikdə öz işini görəcək. Ən nəhayət İxtiyar Qaraqoyunlu, İxtiyar Qocayevi də tamaşaçılarımız tanıyırlar. O bu saat Şamaxıda yaşayır, amma Göyçə Qaraqoyunlu nəfəsini öz sazında, nəfəsində gəzdirib dolaşdırmaqdadır. Bugün ustadlar və sənət adamları görəcəklər ki, Göyçə ənənəsinin içərisindən, yəni aşıq Musa ənənəsinin sənət və nəsil şəcərəsinin içərisindən hansı dastan pərvazlanıb? Bu dastanın tarixi çox da böyük deyil, deyək ki, 500 il, 300 il deyil. Bir, təqribən 200 illik bir tarixi ola biləcək bir dastandır. Amma çox maraqlı bir dastandır. Onu da deyim ki, bu folklorçular, aşıqşünaslar arasında məşhur olan bir şeir ki var. Nə günahı telli sazın, yəni məclisləri abad eylər, nə günahı telli sazın, yəni məyus könülləri şad eylər, nə günahı telli sazın, şeirin gəraylısının müəllifi də Aşıq Musadır. Aşıq Musa Səfəroğlunun, Ağkilçəli Aşıqın şeiri dillər əzbəridir. Bugün ayrı şeirlərində görəcəksiniz və görəcəyik ki, Aşıq Musanın şeirlərində hansı fəlsəfi, ürfani keyfiyyətlər var, hansı mətləblər var, yəni onun ruhunda olan İslami bilik, Quran biliyi və ümumiyyətlə sənətlə bağlı
biliklərin nə olduğunu şeirlərindən aydın şəkildə görəcəyik. Çox vaxt almaq istəmirəm. İstəyirəm ki, meydanı aşıqlarımıza buraxaq və saz söz aləmində görək hansı dastan yenidən ortaya gələcək. Meydan sizindir. Buyur, ustad. Bəli, mənim əzizlərim. Bugün biz sizə Aşıq Musa və Mələknisə xanım dastanından deyərik. Ustadlar məclisi başlayanda ustadnami ilə başlayar. Elə Aşıq Musanın öz ustadnaməsini deyək. Dilim, sənə bu nəsiyyəti verirəm. Bu dünya malına sarışma, dilim. Sən çalış həmişə öz əməyin ye, haram mal yeməyə alışma, dilim. Məclisə gedəndə ol nöqtəyi hal. Eşidənlər səndən eyləsin kəmal. Dindirsələr dillən, dinməsən lal qal. Hər cayı danışıb gülüşmə, dilim. Saxla bu sözlərim sən də əmanat. Haqqla dost olan tez tapar murad. İstəyirsən sərin ola salamat. Ağlına gələni danışma, dilim. Aşıq Musa eşq oduna nə lazım? Bivafı ilə qovuşmadı nə lazım? Haqqın özü siraşmadı nə lazım? Gördüyün sirləri gəlaşma, dilim. Könül, bu dünyaya gələnlər hanı? Keçər ömrüm bir-bir sana yaxşıdır. Məcnun təhdə olanma çöl biyabanı, bil ki səndən bir divana yaxşıdır. Gül olma dövlətə, gül olma vara. Kimlər nə apardı, kim nə apara. Vaxtında başına qılıf sançara, qulluq etsən şirin cana yaxşıdır. Çəkər əziyyətini balanın ana, söylər ama yerlər mən yana yana. Deyirlər ayımsa, rəhmət sana, dünyada hər şeydən ana yaxşıdır. Ustada rəhmət, sizlərə can sağlar. Bəli, mənim əzizlərim, sizə bugün hardan danışacaq? Naxçıvan illərindən. Naxçıvan elində mürüş sevdəcar, hər yanda sevdəcarlıq eləyərdi, alış-veriş ilə məşğul idi. Bir gün qohum əqrəbəsini çağırıb yanına yığıb dedi ki, gəlin, mən öz qızım Reyhana toy eləyirəm. Qohumları gəldilər, yığıldılar, oturdular. Dedi, amma gərək nə cür olsun, Göyçə mahalından, mən Aşıq Musanın məclisində olmuşam, Göyçə mahalından gedib Aşıq Musanı gətirəsiniz. Bir ayda toy geciksə gərək Aşıq Musa bizim məclisi idarə eləsin. Belə də oldu. İki nəfər göndərdilər Göyçə mahalına ki, gedin Aşıq Musanı tapın gətirin. Bunlar burada gəlməkdə olsunlar. İndi görək qızı Reyhana kim nə verir, necə toy eləyirlər. Bir gün Araz qırağı mürüş sevdəcər yenə sevdəcarlıq edirdi kətlərdə. Böyük bir hasarın dibində gördü ki, bir uşaq yatır. Öz-özünə dedi, görəsən bu kimin uşağıdır belə qalıb, bəlkə bu sahildir, nədir, nə tişaradır. Durdu belə gəldi, görəndə gördü ki, gözəl bir oğlan uşaqdır, 13-14-15 yaşında bir uşaqdır. Abala kimsən, nətisən, kimin o balasısan? Dedi ayəmi, adım mürüşüddür, amma heç kəsim yoxdur. Bala atan, anan, bəs sənin bir kimsən yoxdur mu? Dedi, yox. Mən Arazın o tayınlanam, Türkiyə illərindənəm. Arazı keçib gəlib, burada elə bir təri özümü girəliyirəm. Atamı sürgün eylədilər, analıq da bizi yola vermədi. Dedi, yaxşı oldu, elə mənim də var, qəhət bir zədənə qızım var, Reyhandır. Bu oğlan uşağıdır, götürüb apararam evə, bu da bizə həyan olar. Belə də oldu, mürşüdü götürdü, gəldi, qəşək buna dəst paltar tikdirdi, gözəl geydirdi, keçindirdi, bu da gözəl bir uşağıdır. Günü-gündən pardaqlandı, el içərisində, oba içərisində, cəmaat içərisində bunun hər yanda gözəlliyi hərəkətləri söylənildi. Bir gün sözləri xoş gəldi, arvatla oturmuşdular. Dedi arvat, bilirsən mi nə var? Dedi, yox əkşi. Dedi arvat, istəyirəm, elə qızımız bir dənə Reyhan xanımdır. Bunu götürək, biz mürşüdə verək. Dedi, vallah mən nə deyim, bir cavanların özündən nə gedək soruşaq. Belə də eylədilər. Cavanlardan soruşanda gördülər ki, mürşüd də razıdır, Reyhan da razıdır. Bunlara razılıq verəndən sonra toy tədərrüşünü başladılar. Aşıq Musanın arxasınca gələn yoldaşlar gəldi, bir iki gün gözlədilər. Gördülər ki, Aşıq Musa Kəlbəcər elindən toydan gəldi. Bütün vəziyyəti danışdılar ki, belə-belə bizlə siz Naxçıvana getməlisiniz, bizim toyumuz var. Aşıq Musa el sözünə qulaq asardı. Dedi, mənim gözüm üstə duraq gələk. Durdular əzizlərim, bunlar gəlməkdə olsunlar. Mürşid dedi, əmi, səninlə bir xahiş eləyərəm. Dedi, nədə bala, de görüm nədir. Dedi, əgər imkan olsa, mənim atam, anam, qohum əqrəbələrim bilirsiniz ki, Türkiyə illərindədir. Onları da dəvət edərik toya. Belə də oldu. Bunlar bu tərəfdən gəldilər. Aşıq Musa bu tərəfdən gəldi. Gözəl bir məclis keçirdilər ki, gəl görəsən. Elə oldu ki, mürşidin atası əl çəkmədi. Dedi, sən bizlə bərabər Türkiyə illərinə, mərdanın toyuna da getməlisən.
Buradan durdular Naxçıvandan yol elədilər Kürküm illərinə. Gəlib Mərdanın toyunda qəşək məclis keçir. Belə keçəndə gördü ki, iki gözəl saraydı. Dedi bu saray nə saraydı belə? Dedi bax bu Mərdanın nişanlısının saraydı. Bu da Mərdanın nişanlısıdır. O güləfrəngidən də baxan gördü payızın havalarıdır. Dedi buna soyuq dəyər. Səhər səhər zəhmət vermə özünə. Ala gözlü qələm qaşlı köynək çək. Vallah əsər badi sabah dəyər üzünə. Uca boylu qələm qaşlı köynək çək. Dəvət elədi içəri. Bunlara dedi qız bir qəşək çay süzüm. Burada bir yaxşı çay süzdülər. İndi görək burada Aşıq Musa çay gətirəndə gülə gülə necə ərz eləyir. Bir gilanar havası ilə ərz eləyək. Biz xoşbəxt olun. Xudam səni nə xoş gündə yaradıb. Salıbdır cahana ay gülə gülə. Gözəllikdə kimsə sənə tay olmaz. Almısan qüdrətdən pay gülə gülə. Çətindir ki, müşkül işlər düzələ. Mən nə deyim qədir bilməz gözələ. Təbib sən gəl yaramı təzələ. Eylədin ömrümü zay gülə gülə. Uca boylu, tutu dilli baxta var. Sana qurban, malım, mülküm hər nə var. Aşıq Musa deyər, gülüzlü dil var. Sən gəti biz içə çay gülə gülə. Çay içdilər, getdilər məclisə. Sabah üzünüzə xeyrinə açılsın. Sabahın gözəlidir, gözəl havadır. Məclis başladı.
Məclis başladı. Gözəl məclis keçir. Bu vaxtı dedilər ki, neçə günlərdir davam eləyir. Gələn dedilər, qonaqlarımız var, qonaqları qəbul edək. Qonaqlardan belə baxanda gördü ki, Molla Vəlidir, bir də Axund Qulamdır. Aşıqlara da çay fasiləsi veriblər ki, bir 5 dəqiqə, 3 dəqiqə çay içsinlər. Bu vaxtı Mərdan yaxınlaşdı, Aşıq müsaadə edir, Aşıq, ağrın alım sənin, bizim qonaqlarımızı dur, bir balacana könüllərini Aşıq Feyziyab eylə. Deyəndə, Axund Qulam o tərəfdən qayıtdı, dedi, toğu sana nəhlət. Ha, bizi dedi günaha batırma, o şeytan sənətini o iz eləyin, qoy çörəyimizi yək gedək deyəndə, Aşıq Musa çox pərt oldu. Dedi, bu ilahidən verilmiş bir sazdır, sözdür, eli şad eləyir. Cəmaat da tərəfdən qayıtdı, dedilər ki, ay Axund, ay Molla, ha, sağ olmuş, bura toydu, yas yeri döyük ki, sən burada durub qoymursan bu saz çalınsın. Axund Qulamla Molla Vəli istədilər sazı əllərindən alsın, İndi görək, burada nə günah telli sazın bir gəraylı havası ilə necə ərz eləyir, biz deyəsin, şad olun. Məclisləri aba deyilər, nə günahı telli sazın, məlul könüllər şa deyilər, nə günahı telli sazın. Yolun çaşıb, yolun azmır, iblis kimi quyu qazmır, molla kimi cadı yazmır, nə günahı telli sazın. Musa vəsfin söylər saza, ruh verər gəlinə qıza, bənzəmir ki, şeyhbaza, nə günahı telli sazı. Bu vaxtı Axund Qulam çox pərt oldu. Dedi, mən nə cür olur olsun bu aşıqdan payf almalıyam, qısas almalıyam ki, bu gəlin mənim torpağımda belə aşıqlıq eyləsin. Dedi, yaxşı, durdu tərpəndi. O yerdə gəldi, çatdı, bunun bir qardaşı oğlu var idi, qoçaq qılman deyərdilər. Qoçaq qılmanın yanına ki, ay qoçaq qılman, bəs deməzsən mi, mənim məclisdə belə bir aşıq gəldi, belə psixdirdi. Dedi, necə oldu, səni nə zür oldu ki, o psixdirdi. Orada bir divani deyir. Aşıqsansa gir meydana, gəl belə dövran görək. Qanmırsansa ox öyrən, vurafatdan qan görək. Tapılmadı dərdinə, nə bir dərman, nə çarab bulunmadı. Dərmanına bir nəfər loğman gərək.
Dedi, bəli, ey fələk, səninlə əlləşməyə bir belə meydan gərək. Tut əlimi, fürsət eylə, xak ilə yeysan gərək. Əyyuba saldız yara, attılar səhralara, tapılmadı dərdinə bir nəfər loğman gərək. Dedi, bala, bax, bu sözlərlə məni psixdirib gəl. Dedi, qorxma, qardaşın oğlu harada olur olsun, onu tapıb qanla qaltan eləyirək. El oldu, aşıqlar məclisi qurtarandan sonra keçməlidirlər, artıq Qaraxan mahalına gələcəklər. Sübhün çağı aşıqlar durub çıxırlar yola, adam göndərdilər, xuda verdilər kəndinə ki, gedin, görün, aşıqlar oradadır, yoxsa yox. Yəni, qoçaq qılman göndərdi. Gəldilər, gəlib baxanda xəbər çatdı ki, bəs deməzsən, bunlar sübhün çağı xoruz banından durub yol gediblər. Bəyəq idi. Qaçaqlar süvar oldular, qoçaq oğlanlardı. Ata dedilər, hansı yolda olur olsun, bərəlgahın qabağını kəsib, onları tapmalıyıq. Gəldilər, bərəlgahı bilirdilər, qabağını kəsdilər, gördülər, budur, aşıq Musadır, yanında bunun balabançın Oğruzdur, bir də toya dəvət edən yoldaşlardandır, gəlirlər. Dedi, aşıq, dedi, bəli, görürəm aşıqsan, sazını da görürəm. Düş, qılıncı da ver, bərəmə baxdı böyründə, həmişə aşıq Musa qılınc gəzdirərdi, xəncəl gəzdirərdi yanında. Çox vaxt kötüyün üstündə deyib oxuyardı, məclisdə çox durub hərlənməzdi. O qədər zəngin səsə malik idi, deyib. Dedi, bilirsənmi nə var? Dedi, yox. Dedi, biz el aşığıyıq. Ağrın alın, bizim günahımız nədir ki, sən bizi bu günə salırsan? Sən də görürən bir igid oğlansan. Amma qoçaq qılman dostlarına, yoldaşlarına dedi, əgər aşıq qorxaq olsa, onun boynunu vurub bu dərənin dibini atıram, qoy gəlsin qanını məndən sorsunlar. Yox, gördüm qoçaq oğlandısa, onun arxasında duraram. İndi bir qəhrəman havası ilə görək burada necə ərz eləyir qoçaq qılman. Biz deyək siz şad olun. Hədəf yerdə gəlim, keçdim dəndimə Bitar ağlım, huşum, olar çəşim, olar çəşim, olar çəşim Çox da havalanıb, aşıqam demə. İgidsənsə, gər meydanda döşündü. Vallah, yaxşı yerdə düşdün mənim cəngimə. İtər, ağlın, quşun, olar çaşındı. Gördü, balamansın Oğruz da qorxdu. Bu tərəfə çəkilmək istəyir. Dedi, məni deyəsən, yalqız görüblər. Görə, indi burada necə ərz elədi, o biri bəndini. Görünərəm gözlə Yenə beş kəndiyat Bala beş kəndiyat Dələr beş kəndiyat Salam beş kəndiyat Salam beş kəndiyat Ey qeyzə gəlif qılınc Allah məlimə Yalqız görüb nə durmusan yoluma Görünərəm gözlərinə beş indi
Qeyzə gəlib qılınc allam əlimə. Vallah qalar cəmdək dığırlanar leşindi. Qılınc alıb dörd elərəm gözünü. Anan bacın bir də görməz özünü. Alaram canını, qırram sazını. Ki ələnməsə gözlərindən yaş indi. Dedi İskəndər tək süvar olam yəhərə. Sən baxarsan igiddəki hünərə. Koroğlu tək çəkərəm bir dəlinərə. Lərzə gələr bu dağ, dərə, daş indi. Qoçaq qılman dedi, gəl. Adını sən İsmət ver. Bəlkə bu qorxusundan atdan düşdün. Dedi, görək o biri bəndin necə ərz elədi. Qoçaq qılman qoydun tanı Ahdımı qoçaq qılman qoydun tanı Gəzmiş həmərədi Türkü Osmanlıya Balam Osmanlıya Gəzən Osman Canan Osman Mərdəcət yolunda Qoymuşam qanı Mərdəcət yolunda Bir qardaşım, bir qardaşım, bir qardaşım Halal da balamançı qardaş Adımı qoçaq qılman, qoy deyim tanı Gəzmişəm ərəbi, farsı, osmanı Mərd yiğit yolunda qurbandı canı Əl tutaq gəl olaq biz qardaşım Burada aşıqımsı ilə qoçaq qılman qardaş oldular, dost oldular. Dedi aşıq, gəzərsən bu elobanı sənin xətrinə kim dəysə, harada olsam özümü yetirərəm. Artıq keçdilər bunlar. Qaraxan mahalında gözəl məclislər keçirdi. Sizə kimdən xəbər verim? Mələk Nisə xanımdan. Mələk Nisə xanım eşitdi ki, gəlib onun torpağında Qaraxan mahalında məclis keçirən bir gənc aşıq gəlib. Faytonçıya dedi, sür dedi faytonu, haradadır toy evi ora getməliyik. Gəlib belə görəndə gördü ki, elə bil ki, Koroğlunun xan eyvazıdır. Məclis aparır, gəl görəsən. Elə ürəyində bir könüldən, min könlünə də Mələk Nisə xanım Aşıq Musaya vuruldu, dedi, nə gözəl oğlandı. Aşıq Musa Mələk xanımı görəndə dedi, lahi, diyar-diyar gəzirdim, deyən mənim qismətim elə buralardaymış, Allah özü yetirdi. Götürdü. Mələk Nisə xanım gəldi, dedi, bir de görüm, sana kim icazə verir mənim torpağımda aşıqlıq eləyirsən? Bu saat dar ağacını astırıb səni dardan asacam. Dedi, gəlmisən, indi görək bir Naxçıvan havası ilə Mələk Nisə xanım aşıq Musaya nədir, onu necə qarşılayır, biz deyəksiniz, xoşbəxt olun. Yetişdim ay balam, yetişdim ay
Necem oğlu, çatıp ömrünün sonu. Saldın öz cismini, nara yetiştin. Aşık aktarırdım, neçə aşıkları bağlayıp yana dizmişəm. Aşık aktarırdım, alam canını öz əlinlə özün dara yetiştin. Hanım senin ağrın alım. Biz tərəfdə o Göyçə mahalında dar ağacından keçini qoyuna asırlar. Məni niyə bu dardan astırmaq istəyirsən ki? Nədir ki mənim günahım sən məni dardan astırırsan? Amma mənim talihimə yaxşı yazılıb deyən. Hələ türk gözəlini sənə deyim Gezirdim der, gider çare. Yetişirdim hayırlar, yetişirdim hayırlar, yetişirdim. Hale saldılar, bu diyardan yolumu. Nelerim salay, birini Yetişirdim hay falan, yetişirdim hay falan, yetişirdim hay falan, yetişirdim. Kürt gözəli, sana deyim halımı, gəzirdim dərdimə çarə yetişdim. Vallah fələk saldı bu diyardan yolumu, mələk misal bir niyara yetişdim. Deyid azalım oğlu, 9 dənə aşığı yan-yana düzdürmüşəm, Allah səni onlara qurban gündür. 9 aşıq saldırmışam zindana, gələn yoxdur, car çəkirəm hər yana. Əcal çəkib səni mərdi mərdana, qurban gəlib bir onlara yetişdin. Ay xanım, mən yazığım, nə günahı var ki, sən məni belə qurban eləyirsən? İndi götürdü görək, o biri bəndini necə ərz elədi? Koşanda da nına düşer Vel velen ay sonam Vel velen ay sonam Vel velen ay sonam Vel velen Kaldırlar sifatini benzer Benzeyir şule Bak tamamdır Gelip sonra Yetişdim ay falan Yetişdim ay soran Yetişdim ay falan Yetişdim Mələkinizə hanım coşmayıp hələ Coşanda canına salar vəl vələ. Soldururam sifətin bənzəyər külə. Vaxt tamamdır, gəlib tora yetişdim. Gördü, aşıq Musanın halı hal döy. Ala buluddan nəm çəkir. Dedə, bunu götürüb dardan asmaq lazımdır. Bir dubeytin havası ilə Mələk Nisa xanım görək necə ərz elədi. Biz deyəsiz, xoşbaxt olun. Ölümümü yetti başı
etmezsin. Göz içim hala bakarsan layla layla erçe layla çırpe Yekbaşır, aya göz çifara bakarsan, indi alarım canını, çekerim dara bakarsan. Sana deyim Nisa hanım, kaşındı qara bakıram. Ala gözler alır canım, koynumdan nara bakıram ay zalim. Ben benim bu aleyhliyi aparmışsan, uçundurmuşsan beni, ben artık sıkılıp gedirəm. Yedindi kulak as gör seni, ben yeter dilinden tənap saldırıp astırıram göylerden. Yaman çaşmışsan yolundan, niye korkmursan ölümden? Tənap saldırıram dilinden, vurdururam yara baxırsan. Bülbül gezer budak budak, gel sinemezsen çehmet dağ. Qara gözlü o gül buxaq, benzeyir qara baxıram, benzeyir qara baxıram. Dedin ne danışırsan, mən Mələk Nisa xanımın məkanında sən gəlib aşıqlıq eləyə bilməzsən. Mələk Nisa az aslandı, sakinim ol qara xandı, ay azıq. Və sənin əslin hardandı, düşmüşsən tora baxırsan, torun içərisində çabalıyırsan. Ay xanım, indi deyəcəm gör mənim əslim hardandı. Eşkinin olmuş kan deli la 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 hay la la hay la la hay la her kala hay la sen sen eşkini nezer sen sen eşkini nezer yetişinim ya Aşık Musayam Göyçeli, eşkinden olmuşam deli. Valla sensen eşkimin ezeli, bəxtimin ezeli. Yetiştim yara baxıram, yetiştim yara baxıram. Ded azalım oğlu, yara baxıram nedir? Seni ben bu saat otlar ağacından astırmalıyam. İndi sana ben burada bir qıfıl bənd deyəcəm. Görüm sen onu açabilirsen, yoxsa açabilmirsən. Bir təzni savasıyla görək necə ərz eləyir. Biz deyək xoşbaxt olun.
Görüm zababına bağlama bağlamayacağım oğlu. Ne sen isme ne sen cuşa bağlıdır. Ne çeğsi zeynemdi neydim öyle ne çeğsi teymem. Öyle yalgızdım yoksa koşa bağlıdır. Sessiz eylemdirey aman aylara ne çeşit teyne öyle yalgızdı mı yoksa koşa bağlıdır. Ver görüm cevabımı ayacağım oğlu. Neçə ismə neçə cuşa bağlıdır. Ay, neçəsi zeynəndi, neçəsi teynən. Yalqızdı mı, yoxsa qoşa bağlıdır? Eşid ərz eyləyim, ay Nisa xanım. Murğuruhum hilal qaşa bağlıdır. 28 hərif 30 cüzvayə zeyzəbərlə 35-ə bağlıdır. Allah sözlərimin var qeyri qəsti. Yetirmi haraya, yetirmi dəsti. O hansı kimsədir, o hansı kəsti, ömürlük var. Bax, ay istat, 3-5-ə bağlıdır. İstəyirsən deyim o mümbiraddan. Dəstindən tutanı çıxarır oddan. Vallah heç tut oruc, qıl namaz çıxarma yaddan. Səxavət hər şeydən başa bağlıdır. Belə mələhni sədəyələ bağlama bağlam elə şirin hər kimi Qıldır sözlərimi dür kövhər kimi Elə kim çəkir binənin bağlama bağlam kim qoyub imi Elə der o kimlərdir neyni belə göstər işə bağlıdır Kim çəkir binəni Aman ailələ kim qoyub himi Gələn o kimlərdir göstərişə bağlıdır Mələkin istə deyər şirinər kimi Xırd et sözlərimi dür kövhər kimi Kim çəkib binəni kim qoyub himi O kimlərdir göstərişə bağlıdır Belə deyəndə Aşıq Musa dedi, Aşıq Musa neylər dilində əzbər. Haqq evinin qapısını açdı ərənlər. Vallah Məhəmmədin hümməti mənəm deyənlər. Salam dini var həmişə bağlıdır. Salam dini var həmişə bağlıdır. Bu vaxt sizdə kimdən deyim? Qoçaq Qılman demişdi, harada olun olsun Aşıq Musanı tapmalıyam. Qoçaq Qılman öz başının dəstəsi ilə gəldi, çatdı məclisə. Gördü aşıqlar deyişir, əmə mələk nisə deyir. Aşıq Musanı bağlamaq istəyir. Bu dəfə dedilər, xayiş eləyirik, nə olar qonaq olanda? Bu yazıq qərib olanda nə olar? Qoy, indi bizim Aşıq Musa düşsün qabağa. Burada Aşıq Musa düşdü qabağa. Səndən xəbər alım, ay mələhinisə. Ərşin əsma nəyin üstə dayandı? Diharda quruldu haqqın divanı, məhkənin kərpizi nəyinə boyandı? Allahın evinə kim getdi qabaq? Hardan qərar tapdı bu axşam, sabah? Necə qərar tapdı? Dünya nə dondaydı Adəmdən qabaq? O kim idi? Bu yerlərə dayaqdı. Mələhnisə xanım deyə bilmədi. Cavab verəmədi. Cavab verə bilməyəndə qoçaq qılman cəmaha tərəsi bir tərəfdən dedi. Mələhnisə xanım, görürsən sən Aşıq Musaya heç nə cavab verə bilmədi. Dedi, vallah, artıq mən sazımı verirəm. Əhd-i peyman eyləmişdim ki,
Hər kəs məni bağlasa, mən öz saadətimi ona verirəm. Mən ona ərə getməliyəm. İndi icazə ver, əgər imkandısa da, mən gedim atamdan, anamdan halallıq alım, bundan sonra gəlim gedək. Dedi Mələhinsə xanım, mən Allah qoysa səni o göyçə mahalına apararam. Bir görərəm o göyçənin vəziyyətini, gününü, güzaranını da görərsən. Qoçaq qılman bunlarla bərabər gəldilər. Atasından, anasından halallıq alıb, amma yenə qoçaq qılman buraxmadı. Dedi, gedək bizdə sənə bir gözəl qonaqlıq eləyib ziyafət verərəm. Gəldilər, əyləşdilər, bunlara yaxşı gözəl bir toy eylədilər, qonaqlıq eylədilər. Balamançı Novruz dedi, mən gedim əvvəlcə cəmaata bir tez qabaqda xəbər verərəm. Bir də biraz puldan zatdan verin, indi pul şirin şeydir. Ola bilər ki, atan anan gözü yoldadır, indi deyir, gələr, Musa gələr, evlənər eləyər. Novruzu yola saldılar, bir müddətdə qalandan sonra qılman icazə verdi, bunlar durub astasta yol rəvan eylədilər, gəlsinlər, keçsinlər arazı. Arazın dayaz tərəfini demiş ki, dayazdan keçərsən. Aşıq Musa atı birinci sürdü irəli. Qamçıladı, keçmək istədi, dedi, qoy Mələhinsə xanım dayansın. Bu, o izə çata-çatda belə döndü ki, Araz qan-qan deyir, coşub anla bəri gəlir. Bəyəq idi, Mələhinsə xanımı atınla bərabər götürdü, Aşıq Musa qəş elədi, yıxıldı yerə. Bir vaxt ayıldı ki, Araz yenə qan-qan deyir. İndi burada bir bayram havası ilə görək Araza necə yalvarır, Arazı dayandıra bilir, yoxsa dayandıra bilmir. Qoy sənə çərdəksin, ay qara köhlən Qoy sənə çərdəksin, ay qara köhlən Üfürüm şamımı, söndürümüsən sən Söndürümüsən sən, söndürümüsən sən Ağlamaz mı mənim halımı görən Axman aram yarım, yarım aparan Axman araz axma, yarım aparma Yarım aparma, yarım aparma Axma araz axma Əsib coşub nə dönmüsən ummana Axma araz, axma yarım aparma Döndərmə bağrımı, döndərmə qana Axma araz, axma yarım aparma Qoy sana çor dəysin, ay qara köhlən Üfürüb şamımı söndürmüsən sən Ağlamaz mı məni bu gündə görən Axma araz, axma yarım aparma Əldən alıb ixtiyarım aparma Qoyma qala aşıq Musa darda, hey İşin intizarda, könlü darda, hey Heç bilmirəm, hanı canan, harda, hey Araz axma, araz yarım aparma Gördü yox bunun deməyinlə Araz dayanası deyək Durdu, astasta araz aşağı qaşmağa başladı ki Görüm, rast olub tapa bilirəm, yoxsa yox Belə keçəndə Gördü bir çoban qoyun otarır. Dedə, valla bu dağlar oğlu bilsə bu biləcək. Gəbir bu dağlar oğlundan, bu çöl biyabanda gəzən bu çobandan soruş. Göyçəgülü havası ilə çobandan necə soruşur, çobana nə deyir dərdini, biz deyək siz xoşbəxt olun. Çoban qardaş, yaman dəm gərfidir bu yazıyam mənim, bu yazıyam mənim.
yoldaş. Ay itibdir elimden şahbazı. Ay ay bala. Başına mən dönüm, ay çoban qardaş. Yaman bəd gəlibdi bu yazım mənim. Çöldən ahularan olmuşam yoldaş, uçub dün əlimdən şahbazım mənim. Üzülüb qatardan qalmışam dala, gecələr ah çəkdim gündüzlər lana. Sıdqınla sığınnam miskin abdala. Nəzir niyaz deyirəm, qəbul olsun nəzir niyazım mənim. Çobandan aralandı, çoban buna təsəlli verdi. Ded aşıq, Allah kərimdir, get öz sevgilini axtar. Sizə kimdən deyim Mələhnisə xanımdan? Mələhnisə xanım artıq böyük bir ağacın üzərində sel aparıb bir küncə sıxmışdı. Bu vaxtı qarı nənələr çıxardılar həmişə. Təbii otlardan yığardılar ki, dərman dərd eyləsinlər. Qarı gördü bir zarıncı səs gəlir. Öz-özünə dedi, pusumullah, neçə illərdir mən gəzmişəm burada belə bir şeylərə rast olmamışam. Gördü bu bəni insandır. Bəğ idi. Bu vaxtı istədi əl açsın, çıxarsın, gördü tək bunun işi deyil. Mələhnisə xanım orada deyir ki, vallah zalım fələk yenə girib qəstimə. Görmürsəmi, aman nənən axıram. Alışıram bir baxasan tüstümə, görmürsəmi, aman nənən axıram. Nənə tumanın balağını bərk dözünü yetirdi kəndə. Bir hay saldı, bir haray saldı ki, ay cəmahat, mən orada ot yığırdım, bir gözəl göyçək qız görmüşəm, qalıb suyun üzərində. El töküldü, oba töküldü, gəldilər, kömək eylədilər. Mələhnisə xanımı sudan azad eləyib, sudan çıxarandan sonra bu vaxtı Nərgiz adında bir gözəl qız var idi, elə obaya yanardı. Dedi, yox, buna heç nə olmuyub. Güzgü tutdular ağzına, baxdılar, yox, ölmüyüb. Dedi, tez təbibi loğmanı çatdırın bura. Tərpəndilər. Təbiflər, loğmanlar gəldi, gətirdilər təbif, bir dəyərman çıxartdı cibindən. Mələhnisə xanıma iylədən də Mələhnisə xanıma aildi. Bu vaxtı Aşıq Musa gəldi, gördü ki, Mələhnisə xanım ailib. Dedi, ay cəmahat, ay Hazarat, qurban olun belə Xudanın calalına, qurban olun calalına, ay Hazarat, yarı gördüm, göz tikməm dünya malına, küllün aləm varı gördüm. Ay cəmaat, yarı gördüm. Aşıq Musa, sizə qurban. O yolunda verərəm can. Vallah onu bu yerlərdə sağ salamat qoyan. Belə bir vəfadarı gördüm. Təbib vəfadarı gördüm. Vəfadar sağaltdı. Bəli, əzizlərim. El şənlikləri bir-birinə qarışdı. Cəmaatın sevinci bir-birinə qarışdı. Buradan durdular. Asta-asta yola saldılar Göyçə mahalına. Gəlib o yerə çatdı. Çamırlıdan keçəndə dedi, gedin bir qonaq qalım. Qonaq qaldılar Məhərrəmin evində. Amma Musanın atası gecə yuxusunu yaman qatmışdı. Gecə yuxusunda gördü ki, oğlu qanın içərisində çalxalanır. Arvada dedi, arvad, bilirsən mi nə var? Dedi, yox kişi. Dedi, arvad, beycə Musanı yaman qarışıq görmüşəm. Gör hardadır, tez ol balabancın orucu tap mənim yanıma gətir. Nə tərcə bu gözəl balabancı bizi belə müşahidə eləyir. Adam həqiqətdən əhsət aparır. Mənim adım Ələkbərdir, Novruz deyil. Boy qadan alaram, ay Ələkbər, sənin belə gözəl müşahidinə də mən sözümü demişəm sana. Odur ki, dedi, bilirsən mi nə var? Dedi, yox. Anovruz, bə deyirdin oğlun gələcək, hanı? Anovruz, deyirdin oğlun gələcək. Ay Hazarat, necə deyim, gəlmədi. Qohumsuz, kimsəsiz, qürbət ellərdə. Şirin canım, din imanım gəlmədi. Valla, dərd qəm əlindən gözlərim yollarda qalıb. Mən səfərəm, yollarda qalıbdır gözüm. Bu dərdi möhnətə bəs necə dözüm. O gələn yollara qurbanam özüm. Şirin canım, din imanım gəlmədi. Deyəsən, bir fərzandım gəlib çıxmadı. El oba yığılıb səfər kişiyə təsəlli verdilər. Zoddan da Cəfər gəldi səfərin yanına ki, qardaş, nə işdi, nə döyül, nədir belə? Bu vaxtı Məhərrəm özünü yetirdi. Dedi, niyə belə bu cəmaat qara geyinib, niyə yas içərisindəsiniz? Birindi mənim muşduluğuma qulaq asın,
görək burada bir şah saray havası ilə necə ərz eləyir biz. Ərz eləyək siz, xoşbaxt olun. Gedib cəmaata xəbər verin, xəbər verin Axçılsəyə. Elə bir şad xəbər gəldi. Qızlar geyib qara niyə? Səfər valla, görürsən ki Musa gəldi, səfər valla Musa gəldi. Erkək kəsilsin yan-yana, çaparlar çapsın hər yana, qoy gözəllər girsin meydana, səfər valla Musa gəldi, səfər valla Musa gəldi. Adım Məhərrəmdir, bəli. Çamırlıdanam göyçəli. Hə, yanında da bir türk gözəli. Cəfər, vallah Musa gəldi. Səfər, vallah Musa gəldi. Cəfər, vallah Musa gəldi. Əmi də söyündü, ata da söyündü, qucaqladılar. Məhərrəm kişinin üzündən, gözündən öptülər. Bir də baxdı ki, aşıq Musa budur. Türk gözəli ilə bərabər köhlənin üzərində gəlirlər. Yığıldı el, oba, toy başladı. Həmişə günümüz toyda, gözəl günlərdə keçsin. Deyirəm, indiyə qədər samavar yanmır. Samavarı bir qalıyaq. Görək bir samavar necə bir müxəmməsi ilə bir toyumuzun axına keçək. Samavar, hər yığalım samavar, hər yığalım samavar, hər yığalım samavar.
içindedim adın ateş. Ha bu durdu tamaşana. Çoklarına mehribansan, komşu gelirsen hoşuma. Birisi de çantay vermesen, ağlım gelmez başıma. Mümkünmem devranım olsa, çataş hayalim sana var. Çataş hayalim sana var. Çataş hayalim sana var. Kumru kimi nitrenirsen, vurulmuşam hoş sesine. Sirkinler kadere çekim, gelmesin meclisine. Koy sana kulluk eylesin, bir güzel hanım samavar. Bir güzel hanım samavar. Bir güzel hanım samavar. Bir güzel hanım samavar. Aşık Musa tərif deyər, eşidən gələr həvəsinə. Qumru kimi zikr eyləyər, vurulmuşam xoş səsinə. Çirkinlər xəcələ çəkər, gəlməsinlər məclisinə. Qoy sana qulluq eyləsin. Bir gözəl xanım samavar, bir gözəl xanım samavar. Yaxşı toy məclisi quruldu. İlahi hamınıza gözəl toylar qismət eyləsin. Aşık Musa öz əhdinə, öz peymanına yetdi. Cəmaat şadlandı, sevindilər. Və beləliklə də o nəsil davam eləyə-eləyə gəlib bugünkü günlərimizə çatdı. Sağ olun, sağlıqla qalın, hamınıza təşəkkür edirik. Hər üçünüz var olasınız. Çox maraqlı bir dastan süjeti ortaya gəldi. Aşık Musanın ustadnamələrindən başladıq. Onun müxtəlif şiirləri Qıfıl bəndindən tutmuş da divanisinə qədər, gəraylı qoşmalarına qədər dastan boyu canlandırıldı. Son olaraq, təqdim elədiyiniz samavar rədifli müxəmməs də onun müxəmməsidir. Yəni, bütövlükdə onun poetik irsi bu dastanla təqdim olundu. Onu deyim ki, Aşık Musa 19-cu yüzilliyin birinci yarısında, yəni təqribən 1830-larda anadan olub və 1912-ci ildə dünyasını dəyişibdir. Aşık Ələddində onun məzarının şəkli filanı da var, onun arxivində qoruyur, saxlayır. Bu da bizim üçün maraqlı bir məsələdir. 80-82 il arasında dünyada olubdur və özündən sonra böyük bir risk qoyub və onun çevrəsində olan böyük aşıqların hamısı Aşık Musaya xüsusi diqqət yetiriblər. Yəni, Aşık Alının da, Aşık Ələsgərin də, Şəmkirli Aşık Hüseynin də bütün böyük aşıqların onun xüsusi rəqbəti olub və hər şehirlərində də, müəyyən əhvalatlarda da iştirak ediblər. Qabaq Gənçər şehirlərinin olduğu barədə də bilgilər var, ula Ələddinin sinəsindədir. Ələddinin atası Müşkül Musa, o babasının adını daşıyıbdır. Bu dastanın nizamlanmasında çox mühüm rol oynayıbdır. Və Müşkül Musadan sonra Aşık Ələddin dastanı mənimsəyib və bugün təqdim elədi. Hər halda 19-cu yüzillik, 200 illik bir tarixi olan dastanı biz bugün gerçəkləşdirdik və bizim təsəvvürümüzdə Göyçə ənənəsi, Göyçə dastancılıq ənənəsi həm də bu dastanla ortaya gəldi. O işi gerçəkləşdirdiyinizə görə hər üçünüzə təşəkkür edirəm. Ələddin ustaddır, o sənət şəcərəsindən, nəsil şəcərəsindəndir, nəticəsidir. Aşık Musanın inşallah bundan sonra da bu nəsildə aşıqlıq ənənəsi ləyaqətlə davam eləyər. Bizim ixtiyar Qaraqoyunlu ixtiyar Qocayev də dastanın içərisində çox yerində idi və düşünürəm ki, o da get-gedə bu sistemin içərisində öz yerini ləyaqətli şəkildə alacaq. Bir çox havalarda da mən diqqət elədim Təcrinis havasının təqdimatında, Səməndəri havasında, digər havalarda çox maraqlı, hətta Dübeytinin özündə də incəlikləri ortaya qoydu. O da görünür ki, yəni Göyçə musiqi repertuarını, saz musiqi repertuarını rahat bilir, mənimsəyir və inşallah bundan sonraki nəsillərə də o təqdim edəcək. Ələkbərə də söz yoxdur. Ələkbər həqiqətən bir ustad kimi burada bu dastanın irəli getməsində, nizamlanmasında, o melodik tarazlıqda çox rol oynadı. Ona da bəri başdan təşəkkür edirəm. Hər üçünüz var olasınız. Mən təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugün
aşıqlıq ənənəsinin yaxın keçmişində ortaya gəlmiş bir dastanı, yəni Aşıq Musa və Mələk Nisa xanım dastanını sizə təqdim etdik. Bu, avtobiografik səciyyəli dastandır. Yəni, olmuş əhvalatlardır, nəsil şəcərəsinin içərisində, o ənənənin içərisində, yəni Aşıq Musa onun övladları, nəvələri, nəticələri və bugün də nəticəsi həmin dastanı təqdim elədik. Bu, bizim üçün böyük bir ənənəni xəbər verir. Yəni, aşıqlıq ənənəsi həm də bizim tarixi keçmişi, etnografiyamızı, tarixi coğrafiyamızı hamısını təqdim edir. Baxın, Göyçə ilə bağlı, müxtəlif yerlər, Naxçıvanla bağlı, Anadolu ilə bağlı bu yerlərin dastanın içərisində yaşaması bizə çox mətləblərdən xəbər verir və görürük ki, Türk dünyasının içərisində Ozan aşıq mədəniyyəti hansı yüksək səviyyədə olub və Aşıq Musa'nın içərisində olan enerji, dastan enerjisi, poetik və melodik enerjisi nə qədər əhəmiyyət daşıyıbdır. Burada onun təqdimatda, yəni verdiyi qıfılbəndlərə cavablar, sonra öz qıfılbəndindəki düşüncəsi hamısı fəlsəfi, irfani düşüncəni və onunla bağlı olan arxaik elementləri özündə əks etdirirdi. Bunu yaşatdığına görə aşıqlarımıza təşəkkür edirik. İnşallah bu bizim tarixi keçmişimizin yaddaşımızda qorunan bir deyək ki, görüntüsü olaraq gələcəyə də rahatça daşınacaq. Yenidən xoş günlərdə görüşmək arzusundan. Sağ olun, Allah amanında.